Azerbaycan güclü devlettir ve Azerbaycan'ın güclü ordusu var. Vatanı! İş həftəsində xoş gördük hər birinizi dəyərli izləyicilərimiz. Axşamınız xeyirli olsun. Azad Azərbaycandan ATV Xəbərin əsas buraxılışını təqdim edirik. Studiyada sizinlə mənəm Lalə Azərtaş. Prezident İlham Əliyev ABŞ-ın müstəqillik günü münasibəti ilə Prezident Donald Trump'ı təbrik etdi. Müdafiə Nazirliyindən əsgər valideynlərinə müraciət. Telefon və sosial şəbəkələrdə hərbi xidmətə dair müzakirə aparmayın. Fransa'da məsciddən çıxan insanlar ateşə tutuldu. Çox sayda yaralı var. Rusiya prezidentinin tapşırığı ilə Ankara'ya gələn Müdafiə Naziri Sergey Şaygu Türkiyənin dövlət başçısı ilə nələri müzakirə etdi? Gürcüstana səfər edənlərin nəzərinə bu ölkədə yol hərəkəti qaydaları sərtləşdirildi. Şadlıq evində halı pisləşən xəstəyə yardıma gələn həkimi döydülər. İndi isə bu və digər xəbərləri təfərrüatı ilə təqdim edirik. Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatlarının Milli Bayramı Müstəqillik Günü münasibəti ilə Amerika Birləşmiş Ştatlarının Prezidenti Donald Trump'ı təbrik edib. Sizə və sizin simanızda bütün xalqınıza öz adımdan və Azərbaycan xalq adından ən səmimi təbriklərimi yetirirəm. Azərbaycan Respublikası ilə Amerika Birləşmiş Ştatları arasındakı münasibətlər diplomatik əlaqələrimizin qurulmasından sonra ötən 25 il ərzində dostluq və əməkdaşlıq zəminində dinamik və hərtərəfli inkişaf edərək strateji tərəfdaşlıq səviyyəsinə yüksəlmişdir. Enerji təhlükəsizliyinin təmin olunması sayəsində Azərbaycanın həyata keçirdiyi 20 gazlı transmilli layihələrə Amerika Birləşmiş Ştatlarının mühüm və davamlı dəstəyi, beynəlxalq terrorizmə qarşı mübarizədə, Əfqanıstanda sülh yaratma missiyasında ölkələrimizin yaxından və səmərəli əməkdaşlığı tərəfdaşlığımızı səciyyələndirən başlıca amillərdəndir. Biz eyni zamanda Ermənistan Azərbaycana qarşı təcavüzü nəticəsində işğal olunmuş torpaqlarımızın azad edilməsi, qaçqın və məcburi köçkün vəziyyətinə düşmüş 1 milyondan çox soydaşımızın doğma yurt yuvalarına qayıtması üçün Dağlıq Qarabağ münaqişəsinin beynəlxalq hüquq normalarına uyğun olaraq Azərbaycanın ərazi bütövlüyü çərçivəsində sülh yolu ilə və ədalətli həllində ATƏT-in Minsk qrupunun həmsədri kimi Amerika Birləşmiş Ştatlarının və şəxsən sizin cənab prezident səylərinizə böyük ümidlər bəsləyirik. Belə bir xoş gündə sizə möhkəm can sağlığı, işlərinizdə uğurlar, dost Amerika xalqına daim əmin amanlıq və firavanlıq diləyirəm. Prezident İlham Əliyev Şamaxı rayonunun Göylər Quşçu avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən 2017-ci il dövlət büdcəsindən Azərhavtayol Açıq Səhmdar Cəmiyyətinə 3 milyon 900 min manat vəsait ayrılıb. Müdafiə Nazirliyi əsgər valideynlərinə müraciət edib. Hörmətli vətəndaşlar, hərbi qulluqçuların təhlükəsizliyi naminə, telefon əlaqəsi və sosial şəbəkələrdən istifadə zamanı hərbi xidmət barədə müzakirələr aparmayın. Hərbi hissə, onların yerləşmə yerləri, silah sursatı, hərbi texnikası haqqında və hərbi qulluqçulara dair fotoşəkilləri paylaşmayın. ATƏT-in Minsk qrupunun həmsədrləri bugün Viyanaya səfər edəcək. Bu barədə həmsədrlərin regiona səfərləri ilə bağlı iyunun 19-unda yaydıqları bəyanatda qeyd olunub. Onlar Minsk qrupu üzvlərini Dağlıq Qarabağ münaqişəsinin həlli istiqamətində atılan addımlar və regiona sonuncu səfərləri ilə bağlı məlumatlandıracaqlar. Cəbrayıl rayonundan işğaldan azad edilən Cocuq Mərcanlı kəndində yenidən qurmanın ikinci mərhələsinə başlanılacaq. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsindən ATV Xəbərə verilən məlumata görə sabah kənddə 100 evin təməl qoyma mərasimi baş tutacaq. Əraziləri minalardan təmizlənməsi üzrə Milli Agentlik də işini başa vurub və Cocuq Mərcanlıda aparılacaq tikinti işləri əkin-biçin proseslərinə görə təhlükəsizliyə zəmanət verib. Bugünə qədər Cocuq Mərcanlı kəndində 3 milyon kvadrat metrə yaxın ərazi tam şəkildə təmizləndi. 151 ədəd yaşayış evi, yəni Cocuq Mərcanlı kəndində olan evlər təmizləndi. Həmin kəndin ərazisində ümumilikdə 240 ədəd
tank əleyhinə, piyadə əleyhinə və müxtəlif şahlı sursatlar aşkar olundu. Devam edək. Qətərlə Ərəb ölkələr arasında diplomatik danışıqların getdiyi bir vaxtda qarşılıqlı bəyanatlar vəziyyəti bir qədər də gərginləşdirib. Dohadan gələn açıqlamada bir neçə Ərəb ölkəsinin Qətərdə hakimiyyəti devirmək istədiyi iddia olunub. Birləşmiş Ərəb Əmirlikləri isə qəti şəkildə bəyan edib ki, rəsmi Doha irəli sürən tələbləri icra etməlidir. Qətərin Xarici İşlər Naziri Məhəmməd bin Əbdürrəhman Əlsani Doha ilə diplomatik əlaqələri kəsən Ərəb ölkələrinin tələblərinə cavab verib. France Press agentliyinin məlumatına görə bu məqsədlə Küveytə yollanan Qətərli nazir Əmir Təmim bin Həməd bin Xəlifə Əlsaninin cavabını böhranın əlində vasitəçi olan Küveytin əmri Sabah Əl-Əhməd Əl-Cabir Əl-Sabaha təqdim edib. Lakin Qətərin cavabının nədən ibarət olduğu açılanmır. Bu arada Qətərin müdafiə məsələləri üzrə dövlət naziri Xalid bin Mühəmməd Əl-Atiyə sensasiyalı bəyanatla çıxış edib. Sky News telekanalı müsahibəsində bildirib ki, Qətərlə diplomatik əlaqələri kəsən Səudi Ərəbistanı, Bəhreyn və Birləşmiş Ərəb Əmirlikləri Dohada hakim rejimi devirmək üçün dövlət çevrilişi planlaşdırıblar. Qonşu ölkələrin Qətərlə bağlı tədbirləri məhz buna yönəlib, amma biz istənilən həmlələrə cavab verməyə hazırıq. Biz vətənimizi qorumaq üçün buradayıq. Lakin ümid edirəm ki, gərginlik hərbi müdaxiləyə qədər gedib çıxmayacaq. Bu arada Birləşmiş Ərəb Əmirlikləri Qətəri yenidən hədələyib. Bu ölkənin Xarici İşlər Naziri Ənvər Qarqaş jurnalistlərə açıqlamasında bildirib ki, Ərəb ölkələri Dohaya qarşı iqtisadi təzyiqləri artırmağa hazırdır. Doha ona qarşı irəli sürülən tələbləri yerinə yetirməlidir deyən diplomat, əks halda Qətərin yeni iqtisadi təzyiqlərlə üzləşəcəyini gizlətməyib. Qeyd edək ki, Dohaya qarşı boykot qərarı alan ölkələrin Xarici İşlər Nazirləri iyulun 5-də Misrin paytaxtı Qahirədə bir araya gələcək. Toplantıda nazirlər əmirliyə qarşı atılacaq növbəti addımları müzakirə edəcək. Bəxtiyar Fətullayev, ATV Xəbər. Buraxılışımızı digər xarici xəbərlərdən ibarət video icmalla davam etdiririk. Rusiyanın müdafiə naziri Sergey Şaygo Türkiyəyə səfər edib. Prezident Rəcəb Tayyip Erdoğanla İstanbulda baş tutan görüşdə tərəflər Suriyada təhlükəsiz zonaların yaradılması məsələsini müzakirə edib. Bu barədə məlumat verən Türkiyə prezidentinin mətbuat katibi İbrahim Kalının sözlərinə görə, Şaygu İstanbula Rusiyanın dövlət başçısı Vladimir Putinin tapşırığı əsasında gəlib. Səfərin Türkiyə və Rusiya prezidentlərinin telefon söhbətindən 2 gün sonra baş tutduğuna diqqət çəkən Kalın qeyd edib ki, tərəflər Suriya münaqişəsinin həlli üzrə Astanada keçiriləcək danışıqların detallarını da müzakirə edib. Çin Xalq Respublikasının sədri Si Jinping Moskvada rəsmi səfərdədir. Rusiya prezidenti Vladimir Putin bugün onu nahara dəvət edib. Liderlər arasında əsas müzakirələr isə sabah baş tutacaq. Rusiya prezidentinin mətbuat katibi Dmitri Piskovun sözlərinə görə, tərəflər iki ölkə arasında hər tərəfli əməkdaşlıq və strateji qarşılıqlı fəaliyyətə əhatə edən bütün məsələləri, həmçinin aktual beynəlxalq və regional problemləri müzakirə edəcək, sənədlər imzalanacaq. Qeyd edək ki, bu Çinpinin Çin sədri qismində Rusiyaya 6-cı səfəridir. Səudi Ərəbistanı kralı Salman bin Əbdüləziz Al Səud iyulun 7-si və 8-sində Hamburgda keçiriləcək böyük 20-lik dövlətlərinin sammitinə qatılmaqdan imtina edib. Almanyanın DPA agentliyinin krallıqdakı diplomatik mənbələri istinadən yaydığı məlumata görə buna səbəb Qətərlə bağlı yaranmış böhrandır. Interfax agentliyinin xəbərinə görə kralın əvəzinə Almanya Səudi Ərəbistanının maliyyə naziri Muhammed Abdullah Əl-Cədəan yollanacaq. Fransanın Avignon şəhərində naməlum silahlı şəxslər məscidə hücum edib. Maşınla ibadət evinə yaxınlaşan iki maskalı şəxs oradan çıxan insanlara atəş açmağa başlayıb. Nəticədə 8 nəfər yaralanıb. Onlardan 4-ü bir ailənin üzvləridir. Yaralıların həyatı üçün heç bir təhlükə yoxdur. Polis hadisənin terror aktı olduğunu istisna edir. Hüquq mühafizə orqanları hesab edir ki, qanlı hadisəyə səbəb gənclər arasında baş verən mübahisə ola bilər. Cinayətkarların axtarışı davam etdirilir. İraqın Əl-Ənbar əyalətində dəhşətli terror aktı törədilib. Terrorçunun vəfa keçidindəki qaçqınlar düşərgəsində partlayıcı qurğunu işə salması nəticəsində azı 14 nəfər həyatını itirib. Ölənlərin əksəriyyəti qadın və uşaqlardır. Daha 13 nəfər yaralanıb. Xəsarət alanların əksəriyyətinin vəziyyəti ağır olduğundan ölənlərin sayının artacağı istisna edilmir. Qanlı hadisəyə görə heç bir qruplaşma məsuliyyəti üzərinə götürməsə də, hakim dairələr terror aktının arxasında işi terror təşkilatının dayandığını ehtimal edir. Amerika Birləşmiş Ştatlarının Men və New Jersey əyalətlərində əksər dövlət idarələrinin fəaliyyəti dayandırılıb.
Buna səbəb kongresmenlərin yerli büdcə layihələrini iyunun 30-una də, yəni növbəti maliyyə ilinin sonuna qədər təsdiqləməməsidir. Hazırda dövlət idarələrinin yalnız təcili xidmət sahələri fəaliyyətini davam etdirir. Men ştatının qubernatoru, respublikaçı Pol Lepaş senat nümayəndələrini problemi tezliklə həll etməyə çağırıb. Qeyd edək ki, Birləşmiş Ştatların qanunverici orqanlarında respublikaçılar və demokratlar arasında fikir ayrılığı bəzən bu kimi böhran duruma səbəb olur. Dəyərli izləyicilərimiz, Gürcüstanda bizdən fərqli olaraq yol hərəkəti qaydalarını pozanlar il ərzində 20 deyil, 100 bal topladıqdan sonra sürücülük hüququndan məhrum ediləcək. Özü də Gürcü yol polisi bu sistemə yeni başlayır. Bu cəza tədbirləri əcnəbi sürücülərə də şamil ediləcək. Gürcüstanda yol hərəkəti qaydalarını pozanlara qarşı cəzalar sərtləşdirilib. Gürcüstanın Daxili İşlər Nazirliyinin Yol Patrul Xidməti Departamentindən verilən məlumata görə, iyulun 1-dən qüvvəyə minən qanuna əsasən yol hərəkəti qaydalarını pozan sürücü həm cərimə ödəyəcək, həm də ona cərimə balı hesablanacaq. Sürücü qanun pozuntularına görə cəmi 100 cərimə balı ala bilər. İl ərzində cərimə balı 100-ə çatmış şəxs sürücülük vəsiqəsindən məhrum ediləcək. Yenidən sürücülük vəsiqəsi almaq üçünsə şəxs imtahan verməlidir. İmtahanı isə ildə bir dəfə vermək mümkün olacaq. Yeniliklər bununla da bitmir. Yüz ballıq sistemin tətbiqi ilə yanaşı şəhərlərdə xüsusi kameralar da quraşdırılıb. Həmin kameralar avtomatik olaraq sürücünün hansı qaydanı pozduğunu göstərir. Yeni qanunda ən yüksək bal 40 baldır və bu cərimə balı avtomobili sərxoş və ya narkotik maddələrin təsiri altında idarə edən şəxslərə yazılacaq. İkinci ən yüksək bal 30 baldır. Bu cərimə balı avtomobili gizli və ya dəyişdirilmiş dövlət qeydiyyat nişanı ilə idarə etməyə, avtomobili qadağan olmuş yerdə saxlamağa, sürət həddini aşmağa, qəza şəraiti yaratmağa görə tətbiq olunacaq. Yeni yüzbalı sistemi və kameraların vasitəsilə ölkədə yaxın zamanlarda daha az qayda pozuntularının baş verməsi, qəzaların azalması müşahidə ediləcək. Yeni qəbul olunan qanun Gürcüstana gələn xarici ölkə vətəndaşlarına da şamil olunacaq. Üstəlik qayda pozub cərməsini ödəməyən xarici ölkə vətəndaşı növbəti dəfə Gürcüstan ərazisinə buraxılmayacaq. Xatırladaq ki, indiyə qədər Gürcüstanda yol hərəkəti qaydalarının pozulmasına görə yalnız cərimə tətbiq edilirdi. Nadir Almazoğlu, Məsim Əhmədov, Mirislam Əhmədoğlu, Mahmud Rövşənoğlu, ATV Xəbər, Gürcüstan. İyunun 28-də ekstremal idman növləri üzrə ölkə çempionu Reyhan Məmmədovanın avtomobillə vurulduğu Nobel prospektindəki piyada keçidi zolaqları yoxa çıxıb. Dəyərli izləyicilərimiz, ona görə belə deyirik ki, onun hansı təşkilat və ya kimlər tərəfindən silindiyi məlum deyil. 5 gün əvvəl Reyhan Məmmədovanın dəhşətli ölümünün baş verdiyi bu ərazidə ötən gündən etibarən piyada xətti ləğv edilib. Sakinlər isə bunun çıxış yolu olmadığını deyirlər. Əksinə biz düşünürdük ki, işarə qoyacaqlar nəsə, amma əksinə ləğv elədilər. Yəni lazımdır, burada keçid lazımdır. Vurdu cəmatın balası, bədbəxt elədi kimisə, indi gətirib oranı qaralayıblar, onunla özlərinə bəraət qazandırırlar. Biri mən 28 ildir bu məhlədə qalanam. Mən kimi hamı. Buradan keçməyə nə göyüşlü peşəxot var, nə yeraltı var. Hər gün dəfələrlə bu yolu qorxa-qorxa keçməyə məcbur olduqlarını deyən sakinlər yerüstü piyada keçidi tələb edərkən piyada zolağından da məhrum ediliblər. Əraziyə ən yaxın yerüstü piyada keçidi isə 2 kilometr aralıda yerləşir. Gün ərzində heç olmasa 2 dənə, 3 dənə avariya olur, neçə dənə ölümlər olur. Ya yerüstü, ya yeraltı əlbəttə bir keçid olmalıdır. Nəzarət elə maşınlara keçirik də. Çətinliklə, çox çətinliklə. Nə işıqfor yoxdur, nə yerüstü keçid yoxdur, heç bir şey yoxdur burada. Amma olmalıdır. Çünki burada çox olur belə qəzalar. 106.3 radiosunda yayımlanan avtostop verilişinin müəllifi Tural Yusifov bildirir ki, piyada zolağının silinməsi problemdən çıxış yolu deyil. Bu keçidi qaralayan insan sadəcə düşünməyib ki, bu avtobusdan düşən adam, düşdüm, evim o tərəfdədir, mən o tərəfə nə ilə keçim, oppanım mı? Kəndirimi atım ora, nə inəyim? Yəni, bütün onların heç birini düşünmədən sadəcə olaraq kustar üsulla piyada keçidini qaralayıblar. Ümumiyyətlə, dünyada piyada keçidi bu cür ləğv edilmir. Bir, piyada keçidinin ləğv olması üçün yol hərəkət təhlükəsizliyi komissiyasının qərarı olmalıdır. Ya bu, Nazirlər Komitəsinin nəzdində, ya da ki, yerli icra hakimiyyətlərinin nəzdində səhv etmirəmsə belə bir komissiya olmalıdır. Komissiya yığışmalıdır, hesablamalıdır, həqiqətən orada insanların həyatına təhlükə varmı və bunun qarşısı necə alınmalıdır? Bəs Zığ şosesindəki piyada zolağı niyə və hansı qurum tərəfindən ləğv edilib?
Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi Vaqif Əsədov hadisədən xəbərsiz olduğunu, əslində yol nəqliyyat nişanının ləğvinin Azərəvtoyol Açıq Səhmdar Cəmiyyəti tərəfindən həyata keçirildiğini qeyd etdi. Azərəvtoyol Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Nəcəfli isə təmsil etdiyi qurumun belə bir səlahiyyəti olmadığını dedi. Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Kamran Əliyev də piyada zolağının ləğvindən xəbərsiz olduğunu bildirdi. Bir sözlə söz gedən ərazidəki piyada zolağını kimin ləğv etdiyini öyrənmək bizə müəssər olmadı. Mövzuya qayıdacaq. Aytin Əhməd Vaşamo İsmailov, ATV Xəbər. Lənkəranda təcili tibbi yardım stansiyasının həkimi ağır halda reanimasiyaya yerləşdirilib. Yardım etdiyi xəstə dünyasını dəyişdikdən sonra onu mərhumun qohumları döyüb. Lənkəranda çağırışa gələn təcili tibbi yardım stansiyasının həkimi döyülüb. Hadisə şadlıq saraylarından birinin həyətində baş verib. Toya gələn qonaqlardan 60 yaşlı Xeyrənisə Axundovanın halı pisləşdiyindən qohumları təcili tibbi yardıma zəng ediblər. Hadisə yerinə gələn həkim 29 yaşlı Vüsal Həsənov xəstəyə lazımı yardım etsə də onun həyatını xilas etmək mümkün olmayıb. Buna qəzəblənən mərhumun qohumları həkimi döyüb. Vüsal Həsənov kəllə beyin travması alaraq xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib. Tibb müəssisəsindən verilən məlumata görə onun vəziyyəti orta ağırdır. Xəstənin qohumları təcili tibbi yardım maşınına da ziyan vurublar. Xeyrənisə Axundovanın isə ürək tutmasından dünyasını dəyişdiyi bildirilir. Faktla bağlı araşdırma aparılır. Həkim düşən kimi görüb xəstənin yanında bir iki xeylağı var. Gəlib yaxınlaşıb xəstəyə, alıb o çatan kimi təpiklə vurub bunun gözünün altına vurub. Sonra sürücü gəlib xəstəyə minirlər maşına, maşının şüşəsini sındırıblar. Yəni belə aqressiv hərəkətlər olub. Maşın oğrusu olan Qalib Nağıyevi yaxalamaq o qədər də asan olmayıb. Polis onun izləmə kameraları ilə hara getdiyini asanlıqla aşkar edib, lakin saxladıqları zaman gərginlik yaranıb. Qalib müqavimət göstərib, bir polis əməkdaşını da yaralayıb. Getdim, bir daha maşın götürdüm. Getdim, fırlandım, sədərə tərəfə getdim. Getdim, oradan canında qayıt işdi dağımı. Qabil Nəsimi rayon sakini Əhməd Məmmədov məxsus Vaz 2102 markalı avtomobili qaçırıb. Rayon polis idarəsinə daxil olan məlumat əsasında avtomobil təhlükəsiz şəhər xidmətinin kameraları vasitəsilə izlənilib və qaçırılan maşının Nəriman Nərimanov prospektində hərəkətdə olarkən kameralara düşdüyü müəyyən edilib. Bundan sonra avtomobil təqib edilib. Nəhayət polis avtomobili Rəşid Behbudov küçəsində saxlaya bilib. Amma avtomobili qaçıran şəxs əvvəllər məhkum olunmuş Ağdaş şəhər sakini Qabil Nağıyev maşından düşərək ərazidən uzaqlaşmağa çalışıb. Nəsimi rayon polis idarəsi post patrul xidməti bölüyünün əməkdaşları onu tutmaq istəyərkən Qabil Nağıyev kəsici alətlə polislərdən birinə də xəsarət yetirib. Amma polis yaralı olmasına baxmayaraq çevişlik nümayiş etdirərək şübhəli şəxsi zərərsizləşdirib. Danılmaz işdir. Girdim bir daha obyektə. İçəridə. Dağıtdım, töytdüm içəridə, mənə tutanmadı. Qaçdım, təzdən getdim o tərəfə. Binanın arasına girəndə mənə tutdular. Uşağı sındırdım, dedim gəlmədi ya. Faktla bağlı cinayət açılıb, araşdırmalar davam etdirilir. Elvin Dəmirli, ATV Xəbər. İsti hava şəraiti ilə bağlı sahibkarlara xəbərdarlıq edilib. Belə durumda əmək fəaliyyəti necə tənzimlənəcək? Sıradakı xəbərimizdən biləcəyik. Dövlət Əmək Müfəttişliyi xidməti işə götürənlərə müraciət edib. Havanın temperaturu müsbət 41 dərəcə çatdıqda, açıq havada və sərinləşdirici qurğular olmayan örtülü binalarda bütün növ işlərin icrası dayandırılmalıdır. İşə götürənlərlə Həmkarlar Təşkilatının birgə qərarı əsasında günün ən qızmar vaxtlarında saat 14-dən axşam 17-ədək işçilərə fasilə verilməlidir. Dövlət Əmək Müfəttişliyi xidməti onu da bəyan edir ki, həmin fasilələr işçinin təqsiri üzündən baş verməyən boşlayanma kimi qeydə alınır və ona tarif maaşının 1/3 hissəsi qədər vəsaitin ödənilməsi təmin edilməlidir. Əks təqdirdə qanunvericiliyin tələblərinə əsasən zəruri tədbirlər görülərək işə götürənlərə 700 manatdan 1500 manata dək cərimələr tətbiq ediləcək. Artıq müfəttişlik bu istiqamətdə monitorinqlərin keçirməsinə başlayıb. Əmək Məcəlləsinin 233-cü maddəsinin tələblərinə əsasən havanın temperaturu müsbət 41 dərəcə və ondan yuxarı olduğu hava şəraitində açıq havada bütün işlər dayandırılmalıdır. Yəni bu hava şəraitində işlərin aparılması qanuna qadağan edilir. İşə götürənlərə əmək qanunvericiliyinin tələblərinə əməl edilməsindən bağlı tövsiyə xarakterli məktublar göndərmişik. Əmək qanunvericiliyinin tələblərinə əməl etsinlər. Çünki qanunvericiliklə həmin işə götürənlər işçilər üçün sağlam və təhlükəsiz əmək şəraitini yaratmağa borcludurlar. Həm də bununla bağlı birbaşa məsuliyyət daşıyırlar.
İsmailı ilə Fransanın Evian-Ləbən şəhəri arasındakı dostluq əlaqələri daha da sıxlaşdı. Heydər Əliyev fondunun dəstəyi ilə bu şəhərdə artıq Azərbaycanın adı verilən park var və bu parkda görkəmli şairə Xurşud Banu Natəvanın heykəli ucalıb. Fransanın mineral suları ilə məşhur olan Evian-Ləbən şəhəri Avropaya səyahət edən turistlərin ən çox sevdiyi məkanlardandır. Bundan sonra turistlər Leman gölü sahilinə gələrkən Azərbaycan adlı parkda da dincəlib Dostluq bulağının mineral sularından içə biləcəklər. Leman gölünün sahilində yerləşən Azərbaycan parkı və Dostluq bulağı istifadəyə verildikdən sonra burada görkəmli Azərbaycan şairəsi Xurşud Banu Natəvanın heykəlinin də açılış mərasimi olub. Bütün bunlar İsmailı şəhəri ilə imzalanmış Dostluq və Əməkdaşlıq xartiyası çərçivəsində baş tutub. Evian-Ləbən şəhərinin meri Mark Francina açılış gününün İsmailı şəhərinə həsr olunduğunu bildirib. İsmailı şəhərinin icra başçısı ilə apardığımız fikir mübadiləsində əlaqələrimizin perspektivlərindən söz açdıq və gələcəkdə təhsil sahəsində də birgə layihələr həyata keçirməyi qərar aldıq. Turizm sahəsində də əlaqələri genişləndirmək istəyirik. Şəhər meriyası dostluğumuzun rəmzi olan bu parkın həmişə belə gözəl olmasını daim diqqətdə saxlayacaq. İsmailı rayon icra hakimiyyətinin başçısı Mirdamət Sadıqov parkın açılması münasibətilə şəhər sakinlərini təbrik edib. Təşəkkürümü bildirəm ilk növbədə Heydər Əliyev fonduna, xüsusilə Mehriban xanıma belə gözəl bir şərait yaratdığına görə, bu parkın təşkilinə görə, bu heykəlin qurulmasına görə, İsmailli ilə Evyanın dostluğu bu böyük artıq tarixə çevrilmişdir. Aris Tarverdiyev, ATV Xəbər. Qusarda gömrük idarəçiliyində aktual məsələlər və çağırışlar mövzusunda ikinci beynəlxalq tələbə konfransı keçirilir. Nobel mükafatı laureatı Edward Prescott-un mühazirəsi maraqla qarşılanıb. BP şirkətinin dəstəyi ilə təşkil olunan konfransda Dövlət Gömrük Komitəsinin sədri Aydın Əliyev, Beynəlxalq Gömrük Universitetləri Şəbəkəsinin prezidenti David Wilson, Uruguay Milli Gömrük Direktorluğunun rəhbəri Enrique Canon və Gürcüstan Gömrük Departamentinin rəhbəri Vladimir Xundadze iştirak edib. Konfransın ilk günü beynəlxalq tədbirin fəxri qonağı Arizona Dövlət Universitetinin professoru, İqtisad elmləri üzrə Nobel mükafatı laureatı Edward Prescott-un ABŞ iqtisadiyyatının mövcud vəziyyəti mövzusunda çıxışı dinlənilib. Konfransda həmçinin gömrüklə bağlı müxtəlif mövzulərdə məruzələr olunacaq. Əsas məqsəd bir də deyirəm, ilk növbədə olaraq professional səviyyənin artırılması, ikinci, yəni gənclər arasında münasibətlərin yaradılması və gələcəkdə də bildiyiniz kimi, yəni gömrük orqanlarında beynəlxalq əməkdaşlıq çox vacib bir önəmli məsələlərdən birisidir, yəni bunların yaradılmasıdır. Bakı şəhər bir saylı tip kollecinin görmə məhdudiyyəti olan 13 məzunu barələrində verilən qərara çox sevinib. İxtisaslarına görə işləmə imkanı əldə ediblər. Onların əmək fəaliyyətinə başlaması üçün lazımi şərait yaradılıb. 3 il əvvəl çətin olacağını düşünürdülər. Amma görmə məhdudiyyətli bu gənclər Bakı şəhər bir saylı tip kollecini başa vurdular. İdman və müalicə masajı fakültəsini bitirirəm. Tip bacısı, masaj üzrə tip bacısı işləyəcəm. 38 nömrəli poliklinikada işləyəcəm inşallah. Səhiyyə Nazirliyi 13 nəfər görmə məhdudiyyətli məzuna birbaşa auditoriyadan iş yerlərinə göndəriş verdi. Onlar xəstəxana və poliklinikalarda işləyəcəklər. İmtihanı qutaran kimi, imtihanı qutarandan sonra, yəni Səhər Nazirindən gəldi komissiya, bizi təyinatla xüsusi parkinqa yerləşdirdilər, hamımızı bir parkinqa yerləşdirdilər. İşə düzəlmişəm, 20 saylı parkinqa, şəhər parkinqası. Masaj, orada müalicə və idman masajı üzrə başlayacağım. İdman və müalicə masajı ixtisası üzrə dərs alan bu gənclər 5 gün əvvəl sonuncu imtihanlarını uğurla başa vurublar. Həmən gözdən əlillər üçün lazım olan kitablar nəşr olunub, research kök kitablar xüsusi şriflərlə, braj, böyük şriflə və s. ilə çap olunub. Sonra kompüterlə onların təmin elədik. Video, deməli, səsli, xüsusi disklər, tədris diskləri hazırlandı. Və bunların hesabına, deməli, həmən uşaqlar tezliklə tələbə sırasında inteqrasiya olundu. Qeyd edək ki, 13 görmə məhdudiyyətli gənc Bakı və Sumqayıtda yerləşən xəstəxana və poliklinikalarda işləyəcəklər. 12 nəfər Bakı şəhəri üzrə, bir nəfər də Sumqayıt şəhərində masaj üzrə tibb bacısı, tibb qardaşı vəzifələrinə göndərişlər verilib olara. Artıq onlar diplom alan kimi o həmin o vəzifələrə işə qəbul oluna bilirlər və fəaliyyətlərinə başlaya bilirlər. Zümrüd Tahir qızı, Vüqar Məmmədov, Əsmər Nəcmətdin qızı, ATV Xəbər.
2017-2018-ci tədris ilindən başlayaraq həkimlər üçün davamlı tibbi təhsil sisteminin tətbiqinə başlanılacaq. Yeni sistem 5 ildən bir keçirilən sertifikasiya imtihanının davamı olaraq baş tutacaq. Həkimlər daha əvvəl kurslardan keçməklə təkmilləşirdisə, bundan sonra kurslarla bərabər müxtəlif tədbirlərdə, kongreslərdə bilini və bacarığını artıra biləcək. Peşəsindən asılı olmayaraq sertifikasiya dövrünə çatan bütün tibb işçiləri bu sistemə cəlb ediləcək, o iştirak etdiyi tədbirin mahiyyətinə görə qiymətləndiriləcək. Bununla bağlı Səhiyyə Nazirliyində komissiya yaradılacaq. Kreditləri toplamış şəxslər artıq sertifikasiya mərhələsinə buraxılıb, sertifikasiyadan keçəcəklər. Ən əsas məqsədi əhaliyə keyfiyyətli tibbi yardımın göstərilməsidir. Yəni, bu xidmətin səviyyəsinin daha da artırılmasıdır. Məhz davamlı tibbi təhsilin də məqsədi həmin bu tibb sahəsində baş verən yeniliklərə xəbərdar olunmasıdır və onları mənimsəyib öz praktikalarında tətbiq eləməsindən ibarətdir. İyulun 5-də isə növbəti imtihan olacaq. Dövlət İmtihan Mərkəzinin mətbuatla iş və elektron kommunikasiya sektorunun müdiri Xanlar Xanlarzadə bildirib ki, imtihanda ali təhsil müəssisələrinin 5 ixtisas qrupuna və daha doğrusu 5-ci ixtisas qrupuna və orta ixtisas təhsili müəssisələrinə sənəd verən əvvəlki illərin məzunları iştirak edəcək. Bundan əlavə üzürlü səbəbdən bu ilki buraxılış imtihanlarında iştirak edə bilməyən cari ilin şagirdləri də ayın 5-də keçiriləcək imtihana qatıla bilər. Demək, taxıl biçini demək olar ki 50% icra olunub. Buğda və arpanın alış qiymətləri də fermeri hələ ki qane edir. Bu arada Dövlət Taxıl Fondu yüksək keyfiyyətli buğda tədarükü üçün elan verib. Hava taxıl biçin üçün əlverişli keçir. Məhsul da boldu. Bir neçə gündür biçinə başlayan fermer Zakir Rəhimov 10 hektar sahədə buğda əkib. Fermer hər hektardan 50 sentimetr məhsul gözləyir. Kombaynla bağlı da problem yoxdur. Üstəlik, qiymət də ötən ilə müqayisədə yüksəkdir. Qiymət bu saatlarım oftavoy şaqman vurub aparır 26 köpdən. Dərmanlar aparır, Kürdəmir aparır, Bakı aparır, Gəncəyə aparır. Keçən il 21 qəpik idi buğda. Arpa 13 qəpiyidir. Aslan Yusufov isə 5 hektar sahədə arpa əkib. O da məhsuldarlıqdan və qiymətdən razıdır. Yerində alınan alınır, alınmayan da ambarlara yığırıq. Ne seviyorsunuz? Yerində alınır 30 qəpiyyə. İndi özümüzə lazım olan qədər ambarlarımıza saxlayırıq. Gələcəkdə kaçmaq üçün tədarik üçün. Kənd Təsərrüfatı Nazirliyinin bitkiçilik şöbəsinin müdiri İmran Cümşudov bildirdi ki, Respublika ərazisində ümumilikdə 955 min hektar sahədə taxıl əkilib. Bunun 625 mini buğda, 330 mini arpadır. Artıq sahələrin 50%-ində biçim başa çatıb. Hər hektardan orta məhsuldarlıq isə 27 sentinerdir. Kənd Təsərrüfatı Nazirliyində rayonlarda qərargah yaradılıbdır biçimlə bağlı. Operativ olaraq gündəlik məlumatlar daxil olunur və eyni zamanda biçim prosesində dislokasiya planı hazırlanıbdır. Yəni bu texnikanın hərəkəti ilə bağlı. Yəni birinci aram bölgədə, dağətəyi bölgədə, sonra isə dağlıq bölgələrdə. Buna görə də yəni heç bir sıxıntı olmadan deməli qısa müddət ərzində itkisiz olaraq biçim prosesini tam başa çatdıracaq. Qeyd edək ki, Kənd Təsərrüfatı Nazirliyi bu il 3 milyon tona yaxın məhsul proqnozlaşdırır. Bunun 2 milyon tona yaxını ərzaq buğdası olacaq. Yeri gəlmişkən Fövqəladə Hallar Nazirliyinin Dövlət Material Ehtiyatları Agentliyi Dövlət Taxıl Fondu yüksək keyfiyyətli buğda tədarükü elan edib. Tədarük sentyabrın 1-nə kimi davam edəcək. Qiymət isə 1 ton buğda üçün 300 manat müəyyənləşdirilib. Kərəm Ələsgərov, Samir Cəviyev, Aris Sarverdiyev, ATV Xəbər. Dünya bazarında Qərbi Texas markalı Light Neftin bir bareli $46.53, Brent markalı neft $49.21, Azeri Light markalı neftin bir bareli isə $48.57 satılır. Təbii qazın 28 kubmetri $3 təşkil edir, qızılın unsiyası, yəni 31 qramı $1227, gümüş $16.27, platin $9.8, palladiumun unsiyası isə $846 təklif olunur. Buğdanın 100 buşeli, yəni 2721 kiloqramı $541.50, qarğıdalı $389.50 satılır. Pambığın 100 funtu, yəni 45 kiloqramı $68.29, şəkər isə $13.74 təklif olunur. Mərkəzi Bankın bugün olan valyuta məzənnəsinə əsasən $1.70 mübadilə olunur. 1 avro $1.94, 10 rus rublu $0.28, 1 türk lirəsi $0.48, 1 gürcü larisi $0.70, 100 İran riyalı isə 0.4 bərabərdir. Mərkəzi Bank sabaha manatın dolları olan məzənnəsini də açıqlayıb. Sabah $1.70
mübadilə olunacaq. Azərbaycanın ilk özəl banklarından olan Turan Bank 25 yaşını qeyd edir. Yarandığı gündən müştəri məmnuniyyətini önə çəkən bank 25 il ərzində bir sıra uğur və nailiyyətlərə də imza atıb. Bizimlə etibarlıdır şüarını rəhbər tutan Turan Bank biznes fəlsəfəsində etibarlılıq, şəffaflıq, müştəri ilə tərəfdaş olmaq, Azərbaycan iqtisadiyyatına xidmət kimi dəyərləri özünün həm biznes, həm də institusional strategiyasında əsas tutur. Turan Bankın 25 illiyi ilə əlaqədar 3 aprel 27 iyun tarixləri aralığında keçirilən möhtəşəm yubiley fürsəti adlı əmanət kampaniyasının qalibləri müəyyənləşdi. Belə ki, bankda ən azı bir il müddətində minimum 1000 manat və ya Amerika Birləşmiş Ştatları dolları məbləğində depozit yatıran müştərilər Toyota Camry avtomobili ilə yanaşı Türkiyə və Yunanistana 2 nəfərlik səyahət paketi, televizor, notebook, planşet, mobil telefon, fotokamera sahibi olmaq şansı əldə etdilər. Kampaniya müddəti ərzində bankda yatırılmış əmanətlərin hər 1000 manat və Amerika Birləşmiş Ştatları dolları məbləği müqabilində əmanət sahibinə bir lotereya bileti təqdim olunub. Lotereya çəkilişinin nəticəsinə əsasən uduşa qoyulan Toyota Camry avtomobilinin sahibi Turan Bankın Axsafa filialının müştərisi Anar Sadiq oldu. Tanınmış şəxslərin də iştirak etdiyi lotereya oyunları zamanı musiqili əyləncəli hissə Turan Bank müştərilərinin sevincinə sevinç qatdı. Dəyərli müştərilər, bu son deyil. Hər zaman müştəri məmnuniyyətini önə çəkən bank özünün Facebook sosial şəbəkəsindəki səhifəsinin izləyiciləri üçün bu qəbildən olan hədiyyəli oyun və kampaniyaları mütəmadi keçirməyi planlaşdırır. Dəyərli izləyicilərimiz, sonda hava haqqında məlumatı da diqqətinizə çatdıraq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə iyulun 4-də Respublika ərazisində isti hava şəraiti müşahidə olunacaq. Bəzi rayonlarda 40, hətta 43 dərəcə isti olacağı gözlənilir. Sabah şimal rayonlarında hava əsasən yağmursuz keçəcək, gecə 18 dərəcədən gündüz 37 dərəcəyə qədər isti müşahidə ediləcək. Şimal qərb bölgəsində də yağmursuz hava şəraiti müşahidə ediləcək, gecə 23, gündüz 37 dərəcə isti olacağı proqnozlaşdırılır. Qərb rayonlarına gəlincə, burada da havanın yağmursuz keçəcəyi temperaturun gecə 22, gündüz 39 dərəcə arasında dəyişəcəyi gözlənilir. Yuxarı Dağlıq Qarabağ, Daşkəsən, Gədəbəydə hava yağmursuz olacaq, gecə 16, gündüz 30 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında gün ərzində yağmursuz hava şəraiti müşahidə olunacaq, temperatur isə gecə 23, gündüz 40 dərəcə arasında dəyişəcək. Cənub bölgəsinə gəlincə, burada hava əsasən yağmursuz keçəcək, gecə 19, gündüz 36 dərəcə isti müşahidə ediləcək. Naxçıvanuxta Respublikasında havanın günəşli olacağı gözlənilir, gecə 20, gündüz isə 40 dərəcə isti müşahidə ediləcək. İyul ayının 4-də Bakıda və Abşeron yarımadasında günəşli hava şəraiti müşahidə olunacaq. Mülayim cənub küləyi əsəcəkdir və havanın temperaturu gündüz 33-38 dərəcə, bəzi yerlərdə 39 dərəcəyə isti gözlənilir. Yaxın 2 gün ərzində ölkə ərazisində müşahidə olunan bu cür isti hava şəraiti davam edəcəkdir. Mərkəzi Aran və Naxçıvan Muxtar Respublikasının bəzi ərazilərində isə temperaturun 42-43 dərəcəyə yüksəlməsi gözlənilir. Bəli, bu qızmar yay günlərində sağlamlığınıza xüsusilə diqqət verin, dəyərli izləyicilərimiz. Gün bitər, xəbər bitməz deyən ATV xəbərdən bugünə də bu qədər. ATV-nin idman buraxılışı az sonra həmkarım Sənan Şəfizadənin təqdimatında efirdə olacaq. Sabah yenidən görüşmə ümidi ilə sağ olun, salamat qalın. Azad Azərbaycanda qalın. Axşamınız xeyir, ATV İdman efirdədir. Futbol üzrə Çempionlar Liqasına Avstriyada hazırlaşan Qarabağ klubu son yoxlama görüşünü keçirib. Azərbaycan şempion Danimarkanın Brøndby klubu ilə qarşılaşıb. Təlim məşq toplanışının son günündə Brøndby ilə mübarizə aparan Qarabağ məğlubiyyət acısı yaşadı. Danimarka təmsilçisi hesabı 10-cu dəqiqədə açdı. Kliment penalti zərbəsini dəqiq yerinə yetirdi. Ardınca Vitek Brøndby-nin ikinci qolunu vurdu. Fals zərbəsində Kliment dublu rəsmiləşdirməklə fərqi 3-ə çatdırdı. Qarabağ yalnız ikinci hissədə özü də bir qol yadda qaldı. Dina Nudlov fərq azaltsa da rəqibi dayandırmaq mümkün olmadı. 66-cı dəqiqədə Kalmar, 73-cü dəqiqədə isə Andreas Brus fərqləndi. Beləliklə Qarabağ son hazırlıq maçında 1-5 hesabı ilə uduzdu. Təlim məşq toplanışına keçirdiyi bütün oyunlarda uduzan Ağdam təmsilçisi bugün Bakıya qayıdıb. Komanda Çempionlar Liqasında ilk oyununu iyulun 11-də keçirəcək. Qurban Qurbanovun komandası Gürcüstanın Samtredia klubunu qəbul edəcək.
Yeni mövsümün hazırlıqlarını davam etdirən Qəbələ daha bir transferini həyata keçirib. Klubun saytına yayılan məlumata görə Malli hücumçu Famoussa Kone icarə əsasında bir il Qəbələnin formasını geyinəcək. Qeyd edək ki, futbolçu Bastia, Samsunspor, Göztəbə klublarında oynayıb. 2013-cü ildə Mallinin 20 yaşlardan ibarət milli komandasına cəlb olunan Kone Afrika çempionatında iştirak edib. Onun çıxış etdiyi yığma yarışın yarı finalına qədər irəliyib. Rusiyaya keçirilən Konfederasiyalar Kubokuna yekun vurulub. İstənilən yarışın favoriti olan Almanya millisi finalda da qələbə qazanmaqla turnirin qalibi olub. Mundialın seçim mərhələsində Azərbaycan yığmasının rəqibi olan Almanya ikinci etlə Dürüc medal uğrunda görüşdə Portuqaliya Meksika ilə üzə gəldi. Maçın əvvəlində isə başmağa yaxın olan Portuqaliya penalti zərbəsini boşa verdi. İlk golu Portuqaliya yığması üzvü Neto vurdu, amma öz qapısına. Meksika qələbəni qeyd etməyə hazırlaşdığı zaman şok yaşadı. 90 dəqiqə əlavə olunmuş 3-cü dəqiqədə bərabərlik golunu vuran Pepe komandasını məğlubiyyətdən xilas etməklə maçı əlavə vaxta daşıdı. Əlavə olan vaxta oyun əvvəldə penaltidən istifadə edə bilməyən Silva növbəti belə şansı maksimum dəyərləndirdi. 2-1 və Portuqaliya Konfederasiyalar Kubokunda bürünc medal qazandı. FIFA Konfederasiyalar Kubokunun qalibi olan Almanya yığmasının futbolçuları qələbə sevincini finaldan sonraki mətbuat konferansında jurnalistlərlə bölüşüb. Futbolçular baş məşqçi Joachim Löw'ün mətbuat konferansının gedişində zala daxil olaraq mahnı oxumağa başlayıb. Qələbə sevinci yaşayan oyunculara baş məşqçi alqışlamaqla cavab verib. Sonra yalnız qapçı Marc-André ter Stegen jurnalistlərin suallarını cavablandırmaq üçün baş məşqçinin yanında əyləşib. Digərləri konferans zalını tərk ediblər. Chelsea klubunun uğurlarında böyük pay sahibi olan John Terry ilə yollarını ayırıb 19 il zadəganların şərəfini qoruyan 37 yaşlı müdafiəçi Championship-də təmsil olunan Aston Villa ilə müqavilə imzalayacaq. Aston Villa'nın sahibi Tony Saya şəxsi Twitter hesabında bu barədə məlumatı təsdiqləyib. Hələlik müqavilənin şərtləri açıqlanmır. Qeyd edək ki, Chelsea-nin heyətində 717 oyun keçən John Terry bu müddətdə 67 qol imza atıb. İdman xəbərləri burada başa çatır. Özünüzü yaxşı baxın, salamat qalın.